Cəlilabadın Alar kənd sakini Sərdar Əliyev rayon polis şöbəsinə ərizə ilə müraciət edərək yaşadığı evdən xalçaların oğurlandığını bildirib. Bundan sonra polis əməkdaşları tərəfindən əməliyyat axtarış tədbirləri həyata keçirilib. Aparılan əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Alar kənd sakini Kənan Nağıyev saxlanılaraq şöbəyə gətirilib. Cəlilabad rayonu Alar kəndində yaşayan Nağıyev Kənan Rahil oğlu həmçəmlizə Əliyev Vüqar Yaşar oğlu ilə qabaqcadan 51 olub bir qrup şəxs təşkil edərək Cəlilabad rayonu Alar kəndində yaşayan Əliyev Sərdar Elşad oğluna məxsus 5 ədəd ümumi dəyəri 1000 manat olan xalçalarını sonuncu yaşadığı evin həyətindən özgən əmlakın gizli olaraq talamaqla oğurlanmışlar. Qonşumuz Elşad ilə daxil olmuşam, zabordan hasarla atlamışam. Sonra varatanı arxadan açıb, oradan 300 dənə xalça götürmüşəm. Sonra onları babam gəlir zabordan atmışam içəri. Sonra özüm də yenə hasardan atlanıb, onları babamın həyətində boş bütövlə var idi. Boş bütövləyə hamısını atmışam. Sonra həmin Vilmanlıya yenə ilə idqar edildim də o cürə. Qonşunun hasarından atlanıb keçmişəm, onlardan da iki dənə maşının üstünə xalçanı çəkib, onlardan da arxa qapıdan varatanı açıb, onları da gətirib babamın yenə hasarından atmışam, yenə özüm də atılmışam. Arxadan, ondan sonra isə onları da qoymuşam tövləyə, ondan sonra çıxıb gəlmişəm. Araşdırma zamanı Kənan Nağıyevin həmkəndlisi Yaşar Əliyev ilə əlbir olaraq müxtəlif vaxtlarda ümumi dəyəri 500 manatdan çox olan traktor və KAMAZ markalı yük maşının ehtiyat hissələrini də oğurladığı məlum olub. Faktla bağlı Cəlilabad rayon polis şöbəsinə cinayət işi açılıb, araşdırma aparılır.